Verilişin baş sponsoru Berga Çayları. Verilişin xüsusi sponsoru Chipsim Chipsleri. Salam, akşamınız xeyir olsun. Hörmətli Xəzər Televiziyası tamaşaçıları. Mən İlhamə Qasımova bugün sizi özel səhnədə öz repertuarımla salamlayacağım. Yani daha doğrusu salamlayıram. Və öz repertuarımdan seçilmiş mahnılarla sizin huzurunuza gəlmişəm. İlk ifamı isə yeni mahnımla başlamaq istəyərdim. İlk dəfə televiziyada səslənəcək. Mahnının adı Həyatının qədrini bil və yaxud qədrini bil. Bu mahnının sözləri və musiqisi ilk dəfə olaraq mənim özümə məxsusdur. Mən heç vaxt indiyə qədər özüm mahnılarımı təqdim etməmişəm. Və aranjmanda Rəşad Bağırova aiddir və birgə maraqlı iş alındı. Mənim üçün çox maraqlıdır və sizə təqdim edirəm, ümid edirəm ki, bəyənəcəksiniz. Bir dostsan, hayatının kadrini sen bugün bil.
Yeni qoşulmuş tamaşaçılar, bir daha axşamınız xeyir olsun. Özəl səhnədəyik və növbəti mahnımı təqdim edirəm. Sevgi payım mahnının bəstəsi İslam Şirvana aiddir və sözləri də ki, bizim hamımızın sevdiyimiz və tanıdığımız gözəl aparıcı və radio DJ Yusif Ağayevə məxsusdur. Axşamınız xeyir olsun, Xəzər televiziya tamaşaçıları. Bir daha özəl səhnədə sizinlə yenə salamlaşıram yeni qoşulan tamaşaçılarımıza. Növbəti mahnımı təqdim etmək istəyərdim. Növbəti mahnım İstə adlanır. Sözləri yenə də bizim mənim həmkarım Aygün İsmayılova və mənim özümə məxsusdur. Gel ver mənə əlini, istə məni, istə
Verilişin baş sponsoru Berqa çaylarıdır. Öz premium dadı ilə hər kəsin rəğbətini qazanmış Berqa çayı möhtəşəm bergamot ətri ilə ilk gündən etibarən sizlərin zövqünü oxşamağa davam edir. Berqa ailəsinə daxil olan 100% təbii meyvə dilimli Dream, Enjoy və Feel növləri də öz növbəsində sizə xəyal etməkdə, çay içməkdən həz almaqda yardımcı olacaq. Berqa ilə əhvalınızı dəyişdirin və xoş əhvalı doya-doya yaşayın. İndi mən sizə verilişimizin xüsusi sponsorundan danışmaq istəyirəm. Chipsim chipsləri ən son texnologiyalarla ekoloji təmiz xammaldan hazırlanır. Əminliklə söyləyə bilərik ki, Chipsim məhsulları təbii kartofdan ən son avadanlıqlarla qablaşdırılır. Hər kəs öz ağız dadına uyğun qatqısız chipsləri seçməklə sevdiyi filmləri, verilişləri daha maraqlı izləyəcək. Chipsim, doğma Azərbaycanımızın tarlalarından süfrənizə. Növbəti mahnımı təqdim edirəm. Növbəti mahnım çox-çox köhnə bir mahnıdır. Talim Gəl mahnısı da həmçinin Vüsalə Hikmətə aiddir.
Gəl səhnə. Reklamlardan sonra davam edir. Verilişin baş sponsoru Berqa çayları. Verilişin xüsusi sponsoru Chipsim chipsləri. Özəl səhnədəyik əziz tamaşaçılar. Növbəti mahnını keçid alıram. Növbəti mahnım Qırmızı Xalı və mahnının söz və musiqisi Nurlan Hatəmoğlu'na aiddir. Və təşəkkür edirəm buradan bu mahnıya görə. Və buyurun dinləyək Qırmızı Xalı. Tamaşaçılar, bir də axşamınız xeyir olsun, özəl səhnəyə baxırsınız. Və növbəti mahnım Dəlicəm, mahnının müəllifi, bəstəkar Vüsalə Həkimət və söz yazarısı Vahid Əzizə aiddir. Və mahnının rap hissəsində də mənə dəstək olan Albay Əfəndiyə təşəkkür edirəm. Və buyurun, Dəlicəm. Mənası nə
imiş zulmüm bu kadar. Yazmağa ne kağıt ne kalem yeter. Git gete artarmış deli edenler. Dünya delilerle dolu derken. Öyle yandırdın ki derdi çen oldum. Sen aklın başında delim ben oldum. Öyle yandırdın ki derdi çen oldum. Qoşulan tamaşaçıları bir daha salamlayıram. Özəl səhnədəyik və səni seviyorum Murad Arif bəstəsi və mənim ifamda sizlər üçün buyurun dinleyin. Dua ettim, masaldın, gerçek oldun. Beni buldun. Yüzyıllık yalnızlığın bitmesine benziyordun. Bana geldin, benim oldun. Kimse bizi anlamaz. Hayatta böyle sevgi yok. Hiç olmadı bize kadar. Seni seviyorum. Masallardaki hayat gibi.
şarkılar ve romanlar gibi seviyorum. Seni seviyorum. Masallardaki hayat gibi, şarkılar ve romanlar gibi çok seviyorum. Yollarım sana doğru, hayatımda sensin doğru. Sen aldığım her nefesim. Yalanlar dünyasında, insanlar arasında senin olmak tek görevim. Kimse bizi anlamaz, hayatta böyle sevgi yok. Hiç olmadı bize kadar. Seviyorum. Masallardaki hayat gibi, şarkılar ve romanlar gibi seviyorum. Seni seviyorum. Masallardaki hayat gibi, şarkılar ve romanlar gibi çok seviyorum. Özel səhnədəyik. Əziz tamaşaçılar, növbəti mahnım Eşqdən qalan və söz və musiqi Nurlan Hatəmovuna məxsusdur. Gözəl bir mahnıdır. Dinləyin Eşqdən qalan. Seni sevmeyen birini sevmek çetin.
bilmezdim ayrılığa boyun eğmeyi. Ama sen istedin ayrılığı baştan beri. Verilişin baş sponsoru Berga çaylarıdır. Öz premium dadı ilə herkesin rəğbətini qazanmış Berga çayı mühteşem bergamot ətri ilə ilk gündən etibarən sizlərin zövqünü oxşamağa davam edir. Berga ailəsinə daxil olan 100% təbii meyvə dilimli Dream, Enjoy və Feel növləri də öz növbəsində sizə xəyal etməkdə, çay içməkdən həz almaqda yardımcı olacaq. Berga ilə əhvalınızı dəyişdirin və xoş əhval doya doya yaşayın. İndi mən sizə verilişimizin xüsusi sponsorundan danışmaq istəyirəm. Chipsim chipsləri ən son texnologiyalarla ekoloji təmiz xammaldan hazırlanır. Əminliklə söyləyə bilərik ki, Chipsim məhsulları təbii kartofdan ən son avadanlıqlarla qablaşdırılır. Hər kəs öz ağız dadına uyğun qatqısız chipsləri seçməklə sevdiyi filmləri, verilişləri daha maraqlı izləyəcək. Chipsim, doğma Azərbaycanımızın tarlalarından süfrənizə. Özəl səhnədəyik, əziz tamaşaçılar. Mən növbəti mahnımı təqdim etmək istəyirəm. Sevgi bir əyləncə imiş. Senin için
menimle. Giderken onu niye aparmadın? Yetim sevgi kaldı senden hatire. Onu canımdan niye koparmadın? Gitmesen hayalim yine benimle. Giderken onu niye aparmadın? Yetim sevgi kaldı senden hatire. Onu canımdan niye koparmadın? Benle hemen siste olabilmirsen. Ne verdin sen bana alabilmirsen. Benle hemen siste olabilmirsen. Ne verdin sen bana. Və əziz Xəzər televiziya tamaşaçıları, artıq bizim özəl səhnəmiz sona yetir və sondakı mahnını təqdim etməmişdən öncə sizlərlə sağollaşmaq istəyərdim. Mən çox şad oldum bugün özəl səhnədə sizin qarşınızda olmaqdan və ifa etməkdən zövq aldım və sonuncu mahnını sizə təqdim edirəm. Mənim çox sevdiyim və bir çox insanların çox sevdiyi gözəl Elza xanım sənəti, əsəri və bugün sizə təqdim edirəm. Ey vətən, sağ olun. Nəğmə dolu bir ürəyəm, torpağına baş əyərəm, ey vətən. Meşələrin çətirlidir, gül çiçəyin ətirlidir, ey vətən. Ey vətən, dağlarına düşən şəhdən. Tükenmezdir sadakatin. Yeah.
Verilişin baş sponsoru Berga Çayları. Verilişin xüsusi sponsoru Chipsim Chipsleri. Özel sahne.